Sosial şəbəkələrdə kişinin qadını təhqir etməsi ilə bağlı video yayılıb. Belə ki, xanım sürücü ilə digər bir şəxsin avtomobili toqquşub. Nəticədə avtomobili əzilən şəxs xanımı çox ağır şəkildə təhqir edib. Bundan başqa həmin şəxs qadını vurmaqla hədələyib. Niyə? Elə-elə. Siz görün necə danışırsınız adamla? Mən mənim maşınımdan. Az, yox, az nə danışırsınız? Azsan da, azsan ki, azı qoymuşsan böyrünə. Təsir çıxarsan bu şəhərdə. Siz başa düşün, bu yol yaşlı. Başa düşməsən, rəhmətli dədəndir. Başa düşdüm, sən çox özəm. Gör, siz necə məndən ayır? Necə sən kimsən ki, başa razısan, hələ bir yekəyəm. Siz əzibsiz maşını, siz görün necə... Təpəni döyərəm maşını, payasız. Ləçər. Videodakı həmin şəxs Sumqayıtın icra başçısı Zakir Fərəcovun əmsi oğlu Novruz Fərəcovdur. O, eyni zamanda dövlət məmurunun qaynıdır. Bundan başqa, hadisə Bakıda deyil, Sumqayıtda, dəniz kənarı parkın yaxınlığında baş verib.